Demək yalçın, axırda günün sonunu nənəmlə dincəlmək istəyirəm. Çünki bugün heç nə yeməmişdim. Dedim, elə nənəmi də götürüm. O da kebab xoşlayandır. Dedim, gələk gecə kebabdan yiyək, biraz nənəmlə danışsın, dərdləşsin. Ürəyində olan sözləri açsın, desin. Hə, nənə? Düzdür. Nənə, çəkiliş günüdür, bax belə sizi yad edib, yoxsa həmişə gəlib tez-tez yoxlayır? Həmişə. Məni yaddan çıxartmır. Mənim əziyyətimi itirmir. Çünki mən bunu əziyyətlə böyütmüşəm. Allahım, bu günə şükür. Buna baxıb fəxr eləyirəm. Buna baxıb fəxr eləyirəm. Körpəliyi çox çətinliklə böyüyüb, çox əziyyətlər çəkib. Əziyyətimizi itirmədən. Bunun da iyisi mənə əzmal eləyib, ha. Niyə köbrə bizdən bu günləri? Heç nə tüzə dəymir, nənə? Yox. Yox, Allah haqqı yox, dəymişdir. Sözlüdən çıxıb günə qədər? Yox. Hərdən inciyirəm, ancaq ki, yenə körünməli, çünki görüm başı işə gedir, işdən qaça-qaça gəlir, uşağını böyüdür, nənəsi olmağına baxma, çox şeyini öz eləyir. Aysun müğənni olmasını istəyirdiniz, yoxsa Rəqsənə kimi siz də istəmirdiniz? Yox, istəyirdim. Yağmuru da istəyirəm, yağmuru da balamdır. Mən əslində, yağmuru hamımızdan çox istəyirəm. Belə deməklə baxmayın, yanındayım deyə belə deyir. Yağmuru hamıdan çox istəyir. Yağmuru üstündə kimsə qışqırsa, mənə yığı bağlayır. Ona niyə qışqırdım ama? Onu hamıdan çox istəyir. Sən yoxsan, dəyişik baharda qışda. Sən yoxsan, dəyişik qarda yağışda. Sən yoxsan, tənhalıq ey məni sıxır. Elə bil hər yerdən sənsiz ey baxır. Əziyyətlərini çəkmişəm, əziyyətimi də yerdə qoymurlar. Artıqlamasıyla eləyirlər hər dəqiqə. Şərt maddi cəhətdir, mənəvi cəhətdir. Yox, mən maddi. Mənəvi cəhətdə eləyirlər, maddi də eləyirlər, ancaq ki, baxma. Gələ. Ağlatdı, nəyəməli bax, nənəmi, yalçın.